Xəzər gölü böyüklüyünə və hidroloji xüsusiyyətinə görə dəniz adlanır. Xəzər dənizinin sahəsi 380 min kvadrat kilometrdir. Sahəsi dəyişkəndir. Orta dərinliyi 184 metr, maksimal dərinliyi isə Lənkəran çökəkliyi 1025 metrdir. Tarixən Xıvalin, Bakı, Gürcan, Dərbənd, Ağdəniz, Lənkəran dənizi, Mazandaran və s. kimi adlar verilmişdir. Avropa və Şərq ölkələrində isə onu Kaspə adlandırırdılar, Azərbaycanda Xəzər adlandırırlar. Adların əksəriyyəti qədim zamanlarda dənizin sahilində yaşamış tayfaların adları ilə bağlıdır. Xəzər dənizi necə yarandı? Qədim Lavrasiya və Gondwana qurusunun arasında yerləşən Tets okeanının qalığı idi. Və Tets okeanı parçalanaraq Xəzər, Aral, Aralıq və Qara dənizlərinə parçalandı ki, o da deməli Tetsin bir parçasıdır. 10 milyon il əvvələ qədər Qara və Xəzər dənizinin yerində nəhəng Sarmat dənizi mövcud idi. Sonradan Böyük və Kiçik Qafqaz dağlarının qalxması nəticəsində Xəzər qapalı su hövzəsinə çevrildi. Xəzər dənizi fikir versəz, baxın S şəkli formasındadır və təqribən 47 şimal enliyi və 36 şimal enlikləri arasında yerləşir. Onun suları 5 dövlətin ərazisini yuyur. Deməli, Azərbaycan, Qazaxıstan, Türkmənistan, İran və Rusiyanın ərazisini yuyur. Azərbaycanın sahillərində uzunluğu 875 kilometrdir. Ən uzun sahil isə Qazaxıstana məxsusdur. Xəzərdə su mübadiləsi əsasən şimaldan cənuba və cənubdan şimala doğru hərəkət edir. Təbiətinə görə üç hissəyə ayrılır. Şimal hissəsi 44 dərəcə şimal enliyinə qədər, mərkəz hissəsi 44-40 dərəcə şimal enlikləri arası, cənub hissəsi isə 40 dərəcə şimal enliyindən cənub hissələri əhatə edir. Xəzər əsasən mülayim və subtropik qurşaqda yerləşir. Xəzərə daxil olan aktiv, mülayim, tropik hava kütlələri suyun temperaturunun duzluluğunun qeyri-bərabər paylanmasına səbəb olmuşdur. Belə ki, suyun temperaturu qış aylarında şimalda 0,5 dərəcə, mərkəzdə 5-10 dərəcə, cənubda 10-12 dərəcə Selsiyə malik olur. Yayın temperaturu isə şimalda 20-25 dərəcə, mərkəzdə 23-26, cənubda isə 25-28 dərəcə arasında dəyişir. Şimal hissəsi qışda buz bağlayır. Cənub isə isti olduğuna görə donmur, həm də duzluluq çoxdur cənubda. Xəzərdə duzluluq 1-2 promillədir, mərkəzdə 5-10 promillə, cənubda isə 10-13,5 promillədir. Çünki cənubda buxarlanma da yüksəkdir, həm də az çay tökülür, şimalda isə çox çay tökülür deyə, buxarlanma azdır deyə, şimalda duzluluq azdır. Və duzluluğun az olma səbəbindən də qışda donur. Xəzər dənizinin Azərbaycan hissəsində çoxlu çaylar töküldüyü üçün balıqlar da bu hissədə daha çoxdur. Rekreasiyaya ən çox Abşeronun şimal və cənub sahillərində, Lənkəran zonasında, Zarat, Giləzidə ən çox rekreasiya istirahət mərkəzləri inkişaf etmişdir. Xəzərin səviyyə tərəddüdü problemi, ekoloji problem və bioloji problemləri var. Səviyyə tərəddüdü, yəni onun iqlimdən asılı olaraq səviyyəsinin artıb azalmasıdır. Yəni və yaxud da iqlimdən asılı olaraq iqlim dəyişmələri nəticəsində dənizin dibində baş verən tektonik hərəkətlər, antropogen amillər və s. bunlar səviyyə tərəddüdünə təsir göstərən amillərdir. Ekoloji problem isə, məsələn, deyək ki, şef zonasında neft-qaz ehtiyatları, neft aşırmaları zamanı tankerlərdən neft sızır və bu da ərazinin çirklənməsinə səbəb olur və bunun da nəticəsində bioloji problem ortaya çıxır. Dənizdəki canlı aləmin azalması və dəyişməsinə səbəb olur. Əsasən antropogen təsir nəticəsində. Adaları, deməli, Rusiyaya məxsus olan Çeçen adası, sonra Qazaxıstana məxsus olan Durnev, Kulali, Su iti adaları, Azərbaycana məxsus olan Pirallahı, Çilov adası, Zirə, Cil, Səngimuğan. Burada Bakı arxipelaqına Zirə, Cil, Səngimuğan, Abşeron arxipelaqına isə Pirallahı, Çilov, Quş kimi adaları aid eləyəcək. Türkmənistanın adası Oğurtçu və yaxud da Aqurçi adaları Türkmənistana məxsusdur. Körfəzləri isə, deməli, Qazaxıstana məxsus olan Mangistau körfəzi, Qazax körfəzi, Türkmənistana məxsus olan və dünyada ən çox klaber duzu çıxarılan Qaraboğaz körfəzi, Türkmənbaşı körfəzi, daha sonra Türkmən körfəzi, İrana məxsus olan Bəndərşah körfəzi, Azərbaycan ərazisində yerləşən Qızılağac körfəzi və Rusiyaya məxsus olan Qızılar körfəzi. Yarımadaları, Rusiyaya məxsus olan Aqraxan, Qazaxıstana məxsus olan Buzaçi Mangistau, Türkmənistana məxsus olan Türkmənbaşı Çələkən, İrana məxsus Miyanqala, Azərbaycana məxsus Abşeron yarımadası. Bundan əlavə dəniz nəqliyyatı inkişaf etmişdir. Deməli, Bakı ilə Rusiya arasında Bakı Həştərxan, Bakı Dərbənd, Bakı ilə Azərbaycanla Qazaxıstan arasında Bakı Aktau limanı, Azərbaycanla Türkmənistan arasında Bakı Bektaş, Bakı Türkmənbaşı limanı, Azərbaycanla İran arasında Bakı Miyanqala limanı, deməli, nəqliyyat gəmi xətti fəaliyyət göstərir. Bunlardan Bakı Aktau, Bakı Bektaş və Bakı Türkmənbaşı həm də gəmi bəri xətləridir.
Dünyada ilk dəfə dənizdə neft 1949-cu ildə Xəzərdə neft aşıranda çıxarılmışdı. Xəzər yəni Türk dövlətləri 1991-ci ildən yenidən müstəqillik qazandıqdan sonra dənizdə neft qaz ehtiyatlarına görə xarici ölkələrlə sıx əməkdaşlıq eləmişdi. Xarici şirkətlərlə sıx əməkdaşlıq yaranmışdı. Belə ki, xarici ölkələr müəyyən investisiya yatırımları eləmiş və Azərbaycanın nefti dünyada tanınmışdı. Flora və faunasının zənginliyinə görə Xəzər dünyanın digər sutarlarından fərqlənir. Belə ki, burada 111 balıq növünə rast gəlinir. Onların içərisində də əsas iri nayrə balıqları tutur. Nərədən əlavə qızıl balıq, kütüm, uzunburun, şamayı, ağ qızıl balıq və digər deməli balıq növlərinə rast gəlinir. Məsələn, xəşəm, çəki, naxac, siyənək və s. Bunlar da bu balıqlar da hardan gəlir? İri çayların mənsəblərində daha çoxdur çaylar vasitəsilə. Xəzəri həm də deməli göl yox dəniz adlandırmağın səbəbi heç bir daxili hövzədə olmayan su itinin burada yaşamasıdır. Sahil boyunda qamışlıqlarda vağı, qu-quşu, flamingo, sultan toyuğu, ördək və s. kimi quşlar da qışlamağa gəlir. Başqa deməli sahil boyunda məsələn qoruq və milli parklar yaradılıb. Bunlara Qızılağac, Şirvan, Abşeron, Samur, Yalamanı misal göstərə bilərik. Bu da Xəzər haqqında qısa bir məlumat.